Şəhidlik zirvəsinə ucalan vətən oğulları heç vaxt unudulmayacaq. Bu gün şəhid Qizir, kəşfiyyat tağımının komandiri Hüseyn Qasımovdan danışacağıq. Bu dünyada 37-ci, cənnətdə isə ilk ad günündən. Şəhidi zirvəsinə uzaaldı. Mən qardaşımla fəxr eləyirəm. Qurur duyuram. Düzdür. Ürəyimiz yanır, ancaq yenə də mən qürur duyuram ki, mən elə qardaşın qardaşıyam. Həmişə ön xəttdə xidmət edib qəhrəmanımız 44 günlü vətən müharibəsində də göstərdiyi igidliyi ilə yadda qalıb. Doğulduğu Füzuli rayonu Qaraxanbəyli kəndinin azad edilməsi uğrunda gedən döyüşlərdə isə xüsusi şücaət göstərib. Qabaqda deyildi. Müharibə başlasaydı gedərdik, döyüşərdik. Gələcək nəsillə qalmazdı. Mənim oğluma qalmazdı bu. Ta torpaqlarımıza alardı. Eylədə oldu. Mənim oğlum şəhid öldüsə də yoldaşları, hərbçilər, ordumuz torpaqlarımızı azad elədi. Şəhid Qəzirin ikinci arzusu isə güreşlə məşğul olan oğlunu gələcəkdə çempion görmək imiş. Hətta son döyüşə getməzdən əvvəl oğluna unudulmaz bir xatirə, Azərbaycan bayrağı əmanət edib. Babası arzusu da mən Avropa Dünya çempionu olub bayrağımı qaldırmaq idi. İnşallah yerinə yetirərəm. Bu gün ad günü, cənnətdəki ilk ad günüdür. Ad günü mübarək olsun. Ailə üzləri onun haqqında keçmiş zamanda danışmır. Yoldaşımla fəxr eləyirəm, qürur duyuram. Dünyəyə gəlsədim yenə də onun həyat yoldaşı olardım. Bir ömür o mənim yanımda olmayacaq, amma mən həmişə onu yaşatacağam. Yəni o yaşayır kimi, çünki onun ruhu həmişə bizləndir. Hüseyn Qasımov ölümündən sonra vətən uğrunda, hərbi xidmətə görə, Füzulinin azad olunması uğrunda medallarla təltif olunub. İlfa Məmmədli, Şöhret Əfvəzov, Vüsal Quliyev, İTV Xəbər, Beyləqan.